28 may Respublika günüdür. Mən xalqımızı Respublika günü münasibətilə təbrik edirəm. Xalqımıza firavanlıq, xalqımıza cansallığı. Arzu edirəm ki, müstəqilliyimiz davamlı olsun və arzulayıram ki, tez bir müddətdə gələn müstəqillik, gələcəkdəki müstəqillik günlərimiz işğal olunmuş torpaqlarımızda biz qeyd eləyək. Biz inanırıq ki, tez bir müddətdə bizim torpaqlarımız qayıdacaq, xalqımıza can sağlığı, firavanlıq arzulayıram.